Yenə həmin iz, yenə həmin üslub və yenə həmin tərz. Necə bəyəm? Tanış gəldi. Özün bilirsən də, kəndi tərk etmək olmaz. Yeri gəlmişkən, nə və nanı? Kənddə, öz evlərində. Burada nə gəzirsən? Heç ay, baba. Sən ki, meşəni sevmirdin. Uşaqlıqda səni zorla gətirirdim. Böyümüşəm, baba. Böyümüşəm. Bilirsən, nə olub, bala? Hara getdin, ay baba? Çoxdan doğa getmirsən, ha? Qocalmışam, bala. Qocalmışam. Bilirsən, nə var? Gəl, sabah mənim lova çıxaq.
indiyə kimi özümü bağışlaya bilmirəm. Heç bilmirəm necə oldu. Bu yaşımda mənə heç yaraşmaz. Sənin başqa yolun yox idi axı, baba. Elə bilirsən, boş yerə buraxdılar səni. Vallah, gərək onların heç həyat işinə qarışmayaydı. Baba, axı sən... Ay, bala, mənim o qıza yazığım gəldi. Cavandı dedim. Əsməd arvad öz qızını heç cür bağışlaya bilmirdi. Dağ çəkmişdi onu o ləçər. Gərək bu söhbətə girməzdi, nəyə baba? Mən onu qorxutmaq istəyirdim. Tüfəngi qaldırıb, silah yerə atması üçün az qala yalvardım. Birdən tüfəng açıldı. Ay üçün qoyduğum kartiş gözümdən tutdu. Baba, səncə ilahi adalət var? Necə bəyəm, bala? O ləkər bütün kənd kişilərini biabır eləyirdi. Tahirlə Zülfiyəni boşatdırdı, Fazillə Ayşənin nişanını pozdu. Daha hansını deyim, baba? Sən nə deyirsən? Sən nə deyirsən, ay bala? Qanun var, polis var, məhkəmə var. Mən islah olunmuş adamam. Heç bir halda rəba bilmərəm kimsə əlini qana bulasın. Ay baba, hamını şantaj eləyirdi. Şəkillərini çəkmişdi, arvadına göndərəcəyini hədələyirdi. Bütün kəndin canı qutardı o lətərdən. Sus, bala! Sus!